Salam Xalq TV izləyiciləri. Bu günləri Milli Qəhrəmanlar İctimai Birliyinin təqdimatındayıq. Burada yəni görüşə açılışında möhtəşəm burada görüşlər keçiriləcək. Mən yaxınlaşıram Milli Qəhrəmanımızın atasının yanına və Milli Qəhrəmanlar Təşkilatının rəhbəri Ədhəm müəllim. Ətəm əllimə ilə görüşümüzə gəlmişik. Ətəm əllim, salam. Bugünkü bax tədbirimiz haqqında Milli Qəhrəmanımızın valideyninin yanında biz Xalq TV olaraq gəldik sizdən müsahibə götürək. Bax, öz təəssüratınızı biz ilə bölüşün ki, Xalq TV izləyicilər də bilsin ki, Xalq televiziyası elə həmin xalqımızın, o qəhrəmanlarımızın həmişə yanında olub, bundan sonra da olacaq. Buyurun təəssüratınızı. Öncədən sizə və Xalq TV izləyicilərinə öz təşəkkürümüzü bildiririk ki, qəhrəmanlarımızı unutmursunuz. Biz sizi ilə müharibədən öncə də qəhrəmanlarımızın təbliğatı ilə bir yerdə məşğul olmuşuq, onları tanıtmışıq. Bu günləri isə milli qəhrəmanlar və vətən müharibəsi qəhrəmanların xatirəsinə həsr olunmuş bir güşənin açılışıdır. Bildiyiniz kimi, Azərbaycanda 218 milli qəhrəman var və 83 vətən qəhrəman var. Onlardan 49-u sağ, 34-ü isə şəhid vətən müharibəsi qəhrəmanıdır. Onlardan da biri Zalı Fəqandır. Atası da, bizim qəhrəmanın atası da bir günləri tədbirimizə gəlib, özə Füzuli elindən, Füzuli obasından gəlib. Biz hər zaman bu qəhrəmanları tanıtmaq üçün çalışırıq ki, o dənizdə bir damla da olsa bir köməyimiz olsun. Çünki qəhrəmanların unudan xalqın gələcəyi olmaz. Bu günləri biz 1-ci Qarabağ müharibəsinin qəhrəmanlarını xüsusi qeyd eləmək. Çünki biz onların qəhrəmanlığı ilə böyüdük. Fəqan, həmçində biz də, özüm də vətən müharibəsi iştirakçıyam, 2016-cı aprel döyüşlə iştirakçıyam. Və biz onların qəhrəmanlığı ilə böyüyüb, biz o döyüşlərə atıldıq və şanlı qələbəmizi əldə elədik. Və ən əsası da o qəhrəmanları böyüdən atıya, anıya biz minnətdarıq. Və bizim üçün, kəsən mənim üçün o qəhrəman adından yüksək o qəhrəman atası, anasıdır. Xoş gəlmişsən, mən sizdən fəxr edirəm, millət sizdən fəxr edir. Siz bu millətin qurur mənbəsiniz. Ulu Öndər Heydər Əliyev, çünki Ulu Öndər Heydər Əliyev hər zaman milli qəhrəman ailələrin görüşüdür. Bu yaxınlarda cənab prezident də qəhrəmanımız atasıyla görüşüb Füzulidə şəxsən. Ulu Öndər Heydər Əliyev hər zaman milli qəhrəman ailələri görüşdüyü zaman, şəhid ailələri görüşdüyü zaman onları Azərbaycan ən dəyərli insanları adlandırdı. Bugün Azərbaycan ən dəyərli insanların biri müsahibə alırsınız, məqam. Bir böyük kimi, valideyn kimi mən sizə təşəkkür edirəm ki, gəlmişsiniz. Bax, bizi ilə bu televiziyanın qarşısında müsahibə verirsiniz. Əlbət ki, milli qəhrəmanlara qiymət vermək də o özü böyük bir hünər tələb edir. Mən deyərəm, cənab Ali Baş Komandanımız İlham Əliyev cənabları hər bir şəhid ailəsinin yanında qəhrəmanlarımızın yanında özünün diqqətin ayırıb. Mən doğrudan sevinirəm. Sevinirəm ona görə ki, nəhayət ki, xalqımız o dəmir yumruq ətrafında birləşib zəfər qazandılar. Bu günləri bir valideyn olaraq mən şəxsən sizinlə qürurlanıram ona görə ki, siz qəhrəmanlar yetişdirmişsiniz. O qəhrəmanları ki, vətən uğrunda mübarizəsin daim davam edib. Mən öz təəssüratlarınızı bölüşməyə mən xahiş edirəm. Çox sağ olun müəllim. Sizə və bu Xalq TV-nin izləyicilərinə mən də öz minnətdarlığımı bildirirəm. Belə, bəli, o igid qəhrəman oğullar bizim bugün, bax belə, firavan yaşamaq üçün o canlarla keçdilər. Bu gələcək nəsillərin belə, nətər deyim, şən halda belə bir yaşaması yaşamaq üçün canlarını çəkdilər. Mən o tədbirlərdə iştirak edənlər, çıxış mənə veriləndə mən deyirəm, Məmməkə, deyirəm ki, mənim üçüncü oğlum olsaydı, onu da mən vətən üçün yollayardım, canına keçdim. Biz bu yaxınlarda cənab prezidentlə AN-17 Füzuli şəhərinin şəhər günü idi, orada cənab prezidentlə görüşdük. Mən orada cənab prezidentin görüşəndə dedim mən, dedim, cənab başkomandan, o belə-belə lori dillə, heç bir oğlun işi döldü ki, 44 günlük müharibədə həmi müharibəni idarə edəyəsən, həmi dövləti idarə edəyəsən, həm də bizim yağı düşmənlərin, havadarların yerində oturdarsan.
Cənab prezidentçi onun qarşısını aldı, ləqincə gəldi onların öhdəsindən. Mən belə bir deyim var, deyir ki, məğlub ölkənin general olmaqdansa, qalib ölkənin əskəri olmaq daha şərəflidir. Bəli, bəli. Bəli, bugün Cənab Ali Başkanların komandanımız qalib ölkənin qalib sərkərdəsi, bizlər də qalib ölkənin qalib əsgərləriyik. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm ki, bizimlə müsahib oldunuz. Qəhrəmanlarımız haqqında, hətta müharibə haqqında söhbət açdınız. Əlbəttə ki, yenə də təkrar edirəm, Ali Başkomandanın o dəmir yumruğu xalqı birliyə çağırıb, sonra zəfər qazandıq, inşallah. Ayın 8-i də zəfər günün qeyd eləyəcək. İnşallah. Şuşada regionlarımızın hamısında, hamısı bütün insanlarımız baxa bilər, qürurlana bilər. Mən sizə çox təşəkkür edirəm. Sağ olun, var olun. Bizi qəhrəmanlarının tanıtma İctimai Birliyi Əbdülməlim. Bizim Azərbaycan Respublikası Milli Qəhrəmanlarını Tanıtma İctimai Birliyi 2001-ci ildə Ədliyyə Nazirliyində təsdiq olunub, fəaliyyətə başlayıb. Əsas işi, işinin mahiyyəti yeniyetmələr və gənclər arasında vətənpərvəri hissinin tərbiyəsi məsələsidir. O nöqteyi nəzərdən çalışırıq ki, qüvvəmiz daxilində, imkanımız daxilində Respublikamızın əksər rayonlarında, xüsusən təhsil ocaqlarında milli qəhrəmanlar güşəsi yaradaq. İndi vətən müharibəsi də olub, vətən qəhrəmanlarının güşəsini yaradaq. Nə üçün? Əsas, yəni məqsədimiz yeniyetmələrin və gənclərin bu milli qəhrəmanlarımızın həyat və döyüş yoluna marağını yaratmaqdır. Və vətənpərvərlik hissi oyatmaq, onu möhkəmləndirməkdir. Bax, bugünkü güşə də qəhrəmanlar güşəsi o cəhətdən çox əlamətdardır. Əsas məqsədimiz təkcə bu şəhid ailələrinin nümayəndələrini bura çağırmaq deyil, həm də ümumən mütəmadi olaraq yeniyetmələrimizin, gənclərimizin bura gətirib tədbirlərdə iştirakını təmin etməkdir və onlara yaxın gələcəkdə vətənimizi qorumaq kimi böyük bir şərəfli missiyanın tapşırılacağını hiss elətdirməkdir ki, bax, bu qəhrəmanlardan nümunə götürün. O nöqteyi nəzərdən məmnuniyyətlə bugün yığışmışıq bura. Gözləyirik ki, bura məşhur qonaqlarımız da gələcəklər. Nəzər diqqət cəlb olunacaq bura. Mən məmnunam ki, siz də gəlmişsiniz. Buranı, deməli, informasiya vasitəsilə işıqlandıracaqsınız. Yenə də dediyim kimi, birinci növbədə yeniyetmələri və gənclərin bura marağı təmin olunacaq. Çox sağ olun, Əbdülməlim. Biz Xalq TV adından sizə təşəkkürümüzü bildiririk. Həsənov Səadət, milli qəhrəmanımız Nəsibov Kamilin övladıdır. Atanız haqqında öz təəssüratlarınızı bildirə bilərsiniz? Təşəkkür edirəm bölüşdüyünüz üçün. Nəsibov Kamil haqqında danışmaq həm çətindir, həm də şərəfli və qürurludur. Övlad olaraq danışmayacağım, bir vətəndaş olaraq danışmaq istəyirəm. Nəsibov Kamil Azərbaycan Respublikasının torpaqlarının azadlığı uğrunda şəhid olan minlərlə şəhidlərimizdən biridir. Torpaqların azadlığı uğrunda gedən döyüşlərdə Laçın rayonunun Qonaq Görməz kəndi uğrunda gedən döyüşlərdə şəhid olmuşdur 1992-ci ildə. Şəhidliyindən bir il sonra Azərbaycan Respublikasının prezidenti tərəfindən milli qəhrəman fəxri adına layiq görülmüşdür. Bugünkü günü mənim üçün danışmaq ona görə çətindir ki, bu günləri mən atamın şəhid olduğu torpaqlara rahat gəlib gedə bilirəm. Vətən müharibəsi başlayan gündən, torpaqlarımız azad olduğu gündən sonra şəhid olan şəhidlərimizin qanı hesabına, canlı şəhidlərimiz qazilərin hesabına və Ali Başkomandanımız başda olmaqla müzəffər ordumuzun hesabına. Bu baxımdan kədərli olduğum günləri bugün sevinclə qarşılayıram. Çünki bugün mənim yaşadığım Azərbaycan dövləti öz suverenliyini, öz torpaqlarını, müstəqilliyini bərpa etmişdir. Kamil Nəsibov kimi şəhid olan şəhidlərin qanı alınmışdır. Onların ruhu şaddır. Və digər şəhidlərimizin, həmçinin yanımda duran Veysəl ananın timsalında, şəhid analarının timsalında Azərbaycan Respublikasının başkomandanına və müzəffər ordumuza təşəkkür edirəm.
şəhidlərimizin qarşısında baş əyirəm. Qazilərimizə Allah Taala'dan can sağlığı arzuluyuram. Ve bugün xoşbəxtəm ki, gururluyam ki, Kamil Nəsibov kimi milli qəhrəmanların, Veysəl Müsibov kimi vətən müharibəsi qəhrəmanlarının ruhu şaddır. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Bugün Müsibov Səməngil oğlu şəhid olan Müsibov Veysəl haqqında danışacağıq. Ve mən Səməngil xanımdan oğlu haqqında öz təəssüratlarını bildirməyini istəyərdim. Mən Müsibov Veysəl vətən müharibəsi qəhrəmanı Veysəl anasıyam. Müsibov Veysəli mən çətin şərtlərdə mən böyütmüşəm. O atasız böyüyübdü. Atasız böyüməsinə baxmayaraq çox qürurlu insan idi o. Öz xoşluğu ilə 2004-2007-ci illərdə Naxçıvanski hərbi liseydə oxuyub, 2007-ci ildə hərbi akademiyanı qutarıb. Hərbi akademiyanı qutarandan sonra ən sayılı hərbi istədə tağım komandiri kimi iştirak eləyib. Tağım komandiri işçiyat elədiyi müddətdə xüsusi təyinatlar kursundan keçib, xüsusi təyinatlar kursunu müvaqiyyətlə başa vurub. Sonra xüsusi təyinatda o bütün təlimlərdə həmişə birinci yeri alıbdır. Birinci yerdə olub. Aprel döyüşlərində fəal iştirak eləyib, iyun döyüşlərində fəal iştirak eləyib, Efes 18 təlimlərində 27 ölkə üzrə birinci yeri çıxıbdı. 2019-cu ildə onu kapitan olaraq qərarca rəisi təyin elədilər 2018-ci ildə. 2019-20-ci ildə vətən müharibəsi başlandı, vətən müharibəsinə qoşuldu. Cəbrail uğrunda gedən döyüşlərdə qəhrəmancılıqla şəhid oldu. İki övladı əmanətdir. Bir oğlu, bir qızı var. Xırdalan Şəhidlər Xiyabanında dəfn olunubdu. Bəli, biz Səməngül xanıma Allahdan səbir diləyirik və şəhid olan Veysələ, nəinki Veysələ, bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Ələkbər müəllim, bir milli qəhrəman atası kimi və bir qazi əskərimizin atası kimi öz təəssüratlarınızı bizi ilə bölüş. 90-cı ildə müstəqillik qazanəndə çox əzablar biz çəkdik. Müəyyən sarışlarsız insanlar xalqımızın içində parçalama getdi. Mənim bir oğlum 20-ci yanvar 50 idi. Lənkəranda 26-cı yanvar mənim öz kəndimi Rus ordusu işğal edirdi. Bir neçə nəfər uşağı itirdi. 30-40-ə qədər də yaralandı bizdən. Onlardan da öldü. Qaldı ki, 93-cü ildə biz ağır günlərə çıxdıq. Bizim fəxrimiz, bizim elm adamımız, gözəl insan, gözəl aqsaqqal Heydər Əliyevi, müəyyən bizim aqsaqqallarımız başa düşən aqsaqqallar onu Naxçıvandan Bakıya çağırdılar. Çağıranda demək olar Lənkəran öz ordusu parçalama kimi qoymuşdu qırağa. Mən İranla olurum. Muğan Respublikası yaratmışdı. Sürətin qoşunu çıxmışdı Bakıya. Biz bu günləri hamısı yadımızdadır. Deməli, bir gün içində sürətdə 73 nəfər adam öldü, bir neçə dənə baza partladı, nə qədər də yaralı oldu. Heydər Əli hələ Milli Məclisə təsdiq olanda səhərsi tək getdi Gəncədə bu hadisəni yatızdırdı. Çox qüvvə ilə, çox əzab ilə milləti gətirdi bir-birinə barışdırmaq vəziyyətdə dövləti qurmaya. Yalvardı cəmaatlar, gəlin öz xalqımızı, öz vətənimizi, öz torpağımızı qoruyaq. Bir-birimizin sözünə qulaq asaq, parçalama eləməyək. Dünya müsəlmanların bayramı gəlir. 17 martda 95-ci ildə hadisə törəndi bu Bakı şəhərin Vasmı qəsəbəsində. 98 dənə uşaq öldürdü. Mənim oğlum da hama günü öldü. Allah rəhmət eləsin. Çox adam yaralandı, nədənsə şükür Allah o hadisə yatdı Heydər Əliyevin qüvvəsi ilə. Hadisələr yatdı. Mən balamı demək olar Novruz bayramı axşamı torpağa basmış. Zəhərli ilanlar, qara tikanlar, həşəratlar yerin üzünə çıxdı.
Mən akademik balamı əvədi verdim. 4 apreldə haman ili Heydər Əli ona milli qəhrəman adı təqdim elədi. O vaxtı vəziyyət ağır idi, büdcə yox idi, xalqımızın əzab çəkirdi. 98-ci ilə qədər biz dəki pensiya ala bilmirdik. Açıq danışıq. Ha yavaş-yavaş köpük-köpük büdcəni düzəltdi. Biz dahi rəhbərimizi 2002-ci ildə itirdik. İktirəndən sonra şükür Allaha bizim dahi insan, gözəl bir oğlan İlham Əliyev dövlət başına gəldi. Görün, biz 30 il, 93-cü ildə də mənim bir oğlum Ağdamı Gülcə kəndə gedib, şəhid olub. Allah rəhmət olsun. Ağdam, 90 ali təhsildi. Deməli, o da könüllü getdi. Dedi, baba, mənim iki dənə oğlum evlidir. Mən sobaya, mən gedirəm. Könüllü getdi, 93-də getdi, 94-də onun ölüm xəbəri gəldi. Ağdamı Gülcə kəndirdi. Biz indi şükür edirik, bizi oğlumuz İlham Əliyev kimi canavlar bu dövləti qurmayə nə qədər əzablar çəkir, nə qədər dövlətlərlə... Nəhayət ki, dəmir yumruq kimi birləşdirdi Azərbaycan xalqın, indi qalibiyyət zəfər qazandı. Milli qəhrəmanlarımızın valideynləri ilə burada görüşlər keçirdirik, mənim üçün xoş təsadüf oldu. Doğrudan sevindirici oldu ki, qəhrəmanlar anası Polat Həşimovun anası bizim xalq televiziyasına müsahibə verir. Anam, bacım, çox televiziyalara müsahibə vermişsiniz, çox tədbirlərdə iştirak eləmişsiniz, amma bu xalq televiziyasının, yəni sizlərin televiziyanız, bu televiziyaya heç müsahibə verməmişsiniz. Bizi üçün də xoş olar, ictimaiyyətimiz üçün də, xalqımız üçün də xoş olar ki, Polat Həşimovun anası xalq televiziyasına, xalqımızın televiziyasına müsahibə verir. Öz təəssüratlarınızı bizi ilə bölüşərdiniz, nə olar? Çox sağ olun, sizə söz verdiyiniz üçün. Mən həmişə demişəm, indi deyirəm, xalqım sağ olsun birinci növbədə. Xalq sağ olsun. Və bir gün bura bizim şəhidlərimizin şəkillərini vurub, şahid ailələrin bura yerdiklərinə görə bunlara da öz təşəkkürümü bildirirəm ki, şəhidləri unutmurlar. Şəhidləri yad eləyirlər. Və mən özüm üçün belə fikirləşirəm ki, düzdür, anaların ürəyinin yarası sağalan yara deyil. Bunu heç vaxt, heç nəyinə unutturmaq olmaz, sağıtmaq da olmaz. Ancaq xalq şəhidləri yaşadır. Biz olmasaq da mənə elə gəlir ki, bizim gələcək nəslimiz şəhidlərimizi yaşadacaq. Və Azərbaycanımızı firavan görəcəklər. Onun üçün də mən belə deyərəm ki, mən öz aləmimdə belə güman eləyirəm ki, əgər bizim 200 il bundan əvvəlki xalqımız, bizim bugün prezidentimiz, bizim düşmanlarımızı əllərin bağlayıb, Xan kəndindən Azərbaycana gətiribsə, mən onu arzulayıram ki, gün o gün olsun ki, xalqımızın içindəki ermənilərin də əllərin bağlayıb yolu salsın. Amin. Mən sizə minnətdaram. Həlbət ki, şəhid ölmür. Qəhrəmanlarımız həmişə nə qədər Azərbaycan var, yaşayacaqlar. Həqiqətən mən özüm də hətta sizi ilə bax belə qol-qola olmağımla qürurlandım. Ona görə ki, siz nəinki Polat Həşimovun bütün qəhrəmanlarımızın anasısan, ona görə ki, siz çox qururlu bir insansınız. Mən sizə təşəkkür edirəm, bizə müsahibə verdiyinizə görə. Çox sağ olun, Allah razı olsun. Mətənət xanım, salam. Polkovnik, leytenant Rəşad Quliyevin valideynisiniz, düzdürmü? Biz bax bu məclisdə, bu tədbirdə sizi görüb həqiqətən qürurlandıq. Ona görə qərar verdim ki, sizdən müsahibəni mən özüm götürüm, mən Xalq televiziyasının rəhbəriyəm. Bax, valla mən belə bir söz desəm, belə deyərəm ki, nəinki siz Azərbaycan, bütün Azərbaycan xalqı
o şəhid anaları ilə, şəhidlərlə qürurlanırlar. Mən istəmirəm sizi biraz kədərləndirim, amma öz təəssüratlarınızı bizimlə bölüşün, bu tamaşaçılarımız da eşitsin. Mən polkovnik Leytonat Quliyev Rəşadın anasıyam. Oğlum 20 ilin zabiti olub, həyatı 16 ilini cəbhə bölgələrində, səngərlərdə keçirdi. Rəşad aprel döyüşlərində də iştirak edib, Lələ Təpənin alınmasında onun da böyük şücaətləri olub. Ətən Məmmədovna, Elçin Mansurovna bir yerdə döyüşüblər. Son dəfə təqaüdə çıxırdı, avqustun 3-də çıxmadı. Onun ən böyük arzusu idi ki, torpaqları işğaldan azad eləmək. Bizim oğullarımız 30 ildə alınmayan torpaqlarımızı öz qanları ilə, canları ilə tarix yazaraq torpaqlarımızı işğaldan azad elədilər. Mən bütün şəhid balalarımızla fəxr edirəm. Tək mən Rəşadın anası kimi yox. Bütün şəhid balalarımızla fəxr edirəm. Zabitlərimizlə fəxr edirəm. Qazilərimizlə. Allah qazilərimizə, zabit balalarımıza can sağlığı versin. Allah ordumuzu qorusun. Bizim həqiqətən qəhrəman igid oğullarımız olmasaydı, bizim işğalda qalan torpaqlarımız alınmazdı. Mən bu zəfəri yaşadan həqiqətən də bizim övladlarımız oldu, şəhidlərimiz oldu. Ali baş komandanımız başda olmaqla. Allah hamıya can sağlığı versin. Mən bütün şəhid analarına səbir diləyirəm. Düzdür, oğlumuzu itirmişik. Bir oğlum var idi, tək oğlum var idi. Onu itirmişəm, çox ağırdı, çox acıdı. Ancaq fəxr eləyirəm ki, vətən yolunda, torpaqlarımız yolunda canlarını fəda etdilər. Çox sağ olun. Qadım, çox sağ olun. Mən Nərmin Səfərova, Azərbaycan Respublikasının Milli Qəhrəmanları Tanıtma İctimai Birliyinin Nərman Rayon sədr müavini. Öncəliklə istərdim ki, himnimiz səslənsin. Azərbaycan Respublikasının dövlət himni. Tövlüyü uğrunda canlarına keçmiş şəhidlərimizə ruhunu bir dəqiqə sükutla yad edək.
Allah rəhmət edəsin. İndi isə açılış üçün sözü vermək istəyirəm. Şəhid milli qəhrəman General Polat Həşimovun anası Səmayə xama. Səmayə xam, zəhmət olmasa elədiniz üçün bizim bu milli qəhrəmanlarımız və Şəhid Vətən Müharibəsi qəhrəmanlarının xatirəsinə həsr elədiyimiz qəhrəmanlar gürşəsinin açılış münasibəti ilə sizi burada aramızda görməkdən fəxr edirik. Buyurun, öz təəssüratlarınızı bizlə bölüşün. Çox sağ olun ki, belə bir çıxış təşkil eləmişsiniz və siz bura milli qəhrəmanların, mən belə deyirəm ki, milli qəhrəmanlar bizim şəhidlərimiz hamısı qəhrəmanlar. Onları ayırmaq, seçmək lazım deyil. Hər biri canını verib, qanın tökübsə, onların hamısı bizim qəhrəmanlarımızdır. Belə bir təşkil elədikcə şəhid valideynlər üçün çox sağ olun. Allah razı olsun. Allah xalqımızı qorusun, xalqımıza dəyməsin. Biz şəhid valideynləri nə istəyirik? Gələcək bizim balalarımız azad, firavan ölkədə yaşasınlar. Biz onu istəyərik, arxadan gələn köklərimiz üçün. Qaldım ki, şəhid valideynlərinə, şəhid valideynləri qəhrəmanlar, hamısı qəhrəmandır. Şəhidlərin anaları hamısı qəhrəman analardır. Qəhrəman valideynləri yetişdiriblər. Onları seçmək də lazım deyil. Onların hamısına öz təşəkkürümüzü bildiririk ki, belə qəhrəman evlatlar yetişdiriblər. Azərbaycan xalqına azadlığa çıxartmaq üçün o şəhidlərimiz canlarından keçiblər. Biz bir xalq olaraq hamımız belə düşünürük, şəxsən mən özüm belə düşünürəm ki, 200 ildən sonra Azərbaycanın düşmanları, əgər Xan kəndindən qollarını bağlayıb Azərbaycana gətiriblərsə, gün o gün olsun ki, Azərbaycanımız təmizlənsin, Azərbaycanımızın içindəki xainlərin, qanı təmiz olmayanların əllərin bağlayıb Azərbaycanımızdan yola salar ki. Çox sağ olun. Hamınıza təşəkkür edirəm. Bura gələn xalqıma, millətimə, hamısı mənim canımdır, xalqımdır, millətimdir. Sağ olun, hamınız çox sağ olun. Çox sağ olun, Səmayə xanım. Allah sizi qorusun. Və mən düşünürəm ki, bu vətən qəhrəmanları elə sizin vətən müharibəsində şəhid olanlar hamısı elə sizin oğlunuzun izi ilə getdilər. Yəni sizin oğlunuzun şəhid olmağı o bir qılcım idi. Çox sağ olun, təşəkkür edirəm. Ayana, bir dəqiqə olsun. Allah sizi başımızın üstünə əskik eləmək. Mən bir vətəndaşım buradan keçirdim, sizi gördüm. Sağ olun. Allah sizi var edəsin. Allah qardaşımı sizə nə etmiş? Sağ olun, çox sağ olun. Allah razı olsun. Gəl hanım. Sağ olun, mən İndi isə sözü vermək istəyirəm. Bizim millət vəkilimiz, gözəl insan, dəyərli Aydın Hüseynov. Aydın Hüseynov, çox sağ olun. Həmişə bizim yanımızdasınız. Bütün tədbirlərimizdə, təkliflərimizi, dəvətlərimizi qəbul edib bizim yanımızda olursunuz. Şəhid ailələrinin, milli qəhrəman ailələrinin, vətən qəhrəman ailələrinin yanında olursunuz. Minnətdaram, xoş gəlmişsiniz. Var olun, birinci növbədə gözəl, möhtəşəm bir tədbir təşkil etdiyinizə görə sizlərə minnətdaram. Və şəhərimiz böyükdür. İndi baxın, şəhərimizin hər bir tərəfində insanlar toplaşır, söhbət edir, ancaq bizim bu gülşədəki toplantımız. Mən belə düşünürəm, yox, elə dəyəri də budur. Burada ən dəyərli bir yığıncaqdır. Ən dəyərli insanlar buradadır. Hamımızın fəxri olan, başımızın tacı olan, bütün səmiyyətimizlə, varlığımızla bağlı olduğumuz, ehtiram göstərdiyimiz, dövlətimizə, xalqımıza, millətimizə şərəf gətirən insanlar buradadır. Kimdir o insanlar? Hər birimizin, bütün bir daha təkrar edirəm, varlığımızla qarşısında baş əyib, əllərindən öpdüyümüz, alınlarından öpdüyümüz
ürəyimizdə, qəlbimizdə və bütövlükdə xalqın qəlbində böyük yerləri və hörməti olan şəhid analarıdır. Şəhid anaları. Bayaq Samaya xanım dedi, Samaya anamız dedi. Və hər biriniz qəhrəman anasısınız. Bugün fəxrlə danışdığımız, fəxarətlə danışdığımız, Xankəndimizin, Şuşamızın, Xocanımızın qisası alınan bayraqlarımızı yüksəldən sizin oğlanlarınızdır. Sizin evlatlarınızdır, var olun. Sizin südünüzlə, laylanızla böyüyən o iyid oğlanlar bütün Azərbaycan xalqının 200 illik və bundan sonraki 1000 illik tarixini yazdı. Var olun şəhid anaları, var olun şəhid ataları. O Qarabağımızda tökülən qanlar, şəhid qanları sizin damarınızda çağlayan qanlarıydı. Var olun, var olun, var olun ki, belə oğullar böyüdünüz. Burada şəhid ailələrinin ocağını yandıran, onun övladlarını böyüdən, şəhid ailəsinin şəhidin həyat yoldaşları var. Var olun, siz də o şəhidin övladlarını böyüdərək nə qədər qürurlusuz, nə qədər böyüksüz, var olun. Qazilərimiz var, qazilərimiz var olun və bütövlükdə burada iştirak edən hər bir insanlar var olun siz. Bu bizim birliyimizdir. Bu birliyi bugün 2023-cü ildə 100 illiyini keçirdiyimiz Ulu Öndər Heydər Əliyev yaratdı bu xalqın birliyini. Bu xalqı bir ideoloji ətrafında, bir məqsəd ətrafında, bir amal ətrafında toplaya bildi Ulu Öndərimiz. Və bugün də Ulu Öndərimizin siyasi varisi, Ali Baş Komandanımız, bütün Azərbaycan xalqının nə deyim, o dəyərinlə, sözünlə ölçülə bilməyən bir fəxri oğlu, fəxarəti Cənab Prezidentimiz İlham Əliyevin böyük siyasəti idi ki, biz birləşib, bir yumruq olub düşmənin elini qırdıq, düşməndən qisasımızı aldıq və ölkə Prezidenti Cənab İlham Əliyev bu yaxınlarda Füzuli şəhərində görüş keçirdərkən şəhidə, şəhid ailəsinə, şəhid övladına hansı qiyməti verdisə, bax, dəyər odur, bax, birlik odur, bax, Cənab Prezidentimizin o dəyəri bizim hər birimizə nümunədir, bizim hər birimizə örnəkdir. Mən şəhid atalarından görüşürəm. Şəhid ataları həmişə Cənab Prezidentimizə müraciət edərkən, Cənab Prezidentimiz haqqında danışarkən Ali Baş Komandanım, ölkə Prezidentimə qardaşım deyirlər. Bugün hər bir şəhid atası Cənab Prezidentimizə qardaş deyə müraciət edir. Çünki Cənab Prezidentimiz şəhid atalarına qardaş kimi yanaşır, qardaş münasibəti bəsləyir, şəhid analarına bacı münasibəti bəsləyir. Mehriban xanım Əliyevanın şəhid analarına bir bacı münasibəti hər bir kəs üçün örnəkdir. Eləcə də dövlətimiz, ölkə prezidenti şəhid ailələri ilə bağlı, qazilərimizlə bağlı, onların ailə üzvlərlə bağlı daimi diqqətdə saxlayır. Dövlətin xüsusi proqramları var, bunlar mərhələ-mərhələ həyata keçir. Və ən başlıca isə mənəvi qayğı, mənəvi dayaq, mən elə gəlir ki, ölkə prezidentinin başlıca siyasətidir. Eyni zamanda dediyim kimi sosial problemlərin həlli də buna nə yanaşır. Var olun gözəl insanlar, var olun gözəl xalqımız, gözəl xalqımızın ən gözəl başımızın sözünü niyə təkrar deyirəm, çünki Adelədir, başımızın tacısız. Könlümüzdə, qəlbimizdə ən uca yerdəsiz. Bir daha şəhid ataları, şəhid anaları, şəhid evladları var burada. Şəhid evladını bayaq gördük biz. Bağrımıza basırıq, öpürük. Və bizim qisasımızı alan hər bir kəs qarşısında mən özüm, öz adımdan, bütün səmiyyətimdən baş əyirəm. Şəhidlərimizin ruhu şad olsun. Və bugünsə güşəmiz milli qəhrəmanlarımıza aid olan bir güşədir. Milli qəhrəmanların, vətən qəhrəmanlarımıza aid olan bir güşədir. Bir daha var olun, gözəl tədbir təşkil etsin. Var olun. İndi isə sözü vermək istəyirəm Milli Qəhrəmanlar Birliyinin Nərmanov rayon sədri və aprel döyüşlə 2016-cı il aprel döyüşləri və 2020-ci il vətən müharibəsi qazisi, həmçinin Vətən Qəhrəmanları Az saytının sədri Ətən Məmmədova. Buyurun Ətən müəllim. Çox sağ olun. Hörmətli şəhid milli qəhrəman ailələri, hörmətli vətən müharibəsi qəhrəmanı ailələri, hörmətli şəhid ailələri.
Üç növbədə bildiyiniz kimi bu illəri Heydər Əliyevin 100 illiyi ilə bağlı bir çox tədbirlər keçirilir. Və burada da Heydər Əliyevin, Ulu Öndərin, Milli Qəhrəmanlarımızla görüşdüyümüz şəkillərini görürsünüz. Biz bunu təsadüfən bura yerləşdirməmişik. Çünki Ulu Öndər Heydər Əliyev hər zaman şəhid milli qəhrəman ailələri, milli qəhrəman ailələri xüsus diqqətdə saxlayır. Və təbii ki, vətən müharibəsi başladığı zaman vətən müharibəsində də bir çox qəhrəmanlarımız oldu. Onlardan 34-ü şəhid, 49-ü saf, ümumiyyətlə 83 vətən qəhrəmanımız var. Məhz vətən müharibəsi qəhrəmanları ilə də Ulu Öndər Heydər Əliyevin hər zaman milli qəhrəman ailələri görüşdüyü kimi Cənab Prezident İlham Əliyev də vətən müharibəsi qəhrəman ailələri ilə görüşürlər. Bunun bir neçə dəqiqə bundan qabaq vətən müharibəsi qəhrəmanı bizim hüzurundan olan, mən özü də 17-sində görüşüb Cənab Prezident ilə məqam. Mən hər birinizə dərin təşəkkür edirəm, dərin minnətdarlığımızı bildirirəm başda Aydın müəllim olmağına. Çünki millət vəkilləri xalqın, millətin arasında olanda millət biraz qürurla hərəkət edir. Qürurla vətən, torpaq uğrunda gedirlər. Çünki millət vəkilləri millətin vəkilləridir. Millət vəkilləri hər zaman xalqın yanında olmalıdır. Və bugünkü Gülşanımızın açılışı da məhz bu Gülşanın açılışı Ulu Öndər Heydər Əliyevin milli qəhrəman ailələri görüşdüyü zaman bizim sədrimiz Elşan Ulxanlı Ulu Öndərlə görüşdüyü zaman o zaman bu şəkillər tək-tək idi. Bəs Ulu Öndər məhz demişdi ki, bu şəkilləri bir yerə yığıb bir lövhə şəklində təhsil ocaqlarında yayın. Lakin biz bir müddət bundan qabaq bu lövhənin açılışında bir çox manelərlə üzləşsək də buna nail olduq. Və mən buradan dərin təşəkkürümü bildirirəm bizim sədrimiz, Milli Qəhrəmanlar Birliyinin Təşkilatının sədri Elşan Urxaniyə dərin minnətdarımı bildirirəm. Və bu Gülşanın başa gəlməsində bizə Ceyhun bəyə dərin minnətdarımı bildirirəm. Çünki Ceyhun bəyin vəziyyəti çox böyük oldu. Allah hər birinizi var eləsin. İnşallah zəfər gününü Xankəndində qeyd edəcəyik və bildiyiniz kimi Xankəndində paradımız olacaq və biz də ora dəvətliyik. İnşallah ayın 7-si yola düşürük. Hər birinizi zəfər bayramı münasibətində təbrik edirəm. Çox sağ olun. Çox sağ olun Ətəm müəllim. Bəli, biz aylardır bu görüşənin açılışına hazırlaşırıq, amma bugünü seçməyimiz heç də təsadüfi deyil. Və bildiyiniz kimi müəllim də qeyd elədi, 8 noyabrda Xankəndində hamımızın illərdir gözlədiyimiz parad olacaq Xankəndində, məhz Xankəndində. Mənə elə gəlir ki, burada yığışan hər bir kəs başda olmaqla bütün Azərbaycan xalqını birləşdirən ortaq yeganə arzusudur. İnşallah, mən arzulayardım ki, belə bir görüşə hər bir bölgələrimizdə olsun. Elə deyim, Aydın müəllim. Və hər bir yerdə bizim milli qəhrəmanlarımız, vətən qəhrəmanlarımız, həmçinin şəhidlərimiz belə bir görüşə ilə xatirələri yad edilsin. Və indi isə sözü vermək istəyirəm. Dəyərli bir insan, bizim axsaqqalımız. Şəhid Milli Qəhrəman Səfa Axundovun qardaşı, Azərbaycan Respublikası Milli Qəhrəmanlar Birliyinin sədr müavini, dəyərli Əbdül Səfa bəyli. Əbdül müəllim, öncə hələ təşəkkür edirəm mənim bugün bu yerlərə gəlib çıxmamda. Sizin böyük əməyiniz olub, minnətdaram, təşəkkür edib. Və burada istərdim ki, siz bir Milli Qəhrəman qardaşı kimi, bir axsaqqal kimi, bir mavin kimi çıxış edəsiniz. Təşəkkür edirəm. Minnətdaram. Çox sevinirəm belə bir tədbirin həyata keçirilməyinə görə. Yadınıza salam, hərçənd ki ona ehtiyac da yoxdur. Ulu Öndərin bir kəlamı var. Hər bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr eləmişəm, indi də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən bu yaxınlarda bizim bir layihəmiz vardı. 100 ziyalıdan imza topluyurduq. Prezidentimizə müraciət eləmək üçün məsələ o qədər dəxli olmasa da mən minnətdarlığımı fürsətdən istifadə edib Aydın müəllimə demək istəyirəm. Bəxtimizdən Aydın müəllim elə momentdə qabağımıza çıxdı ki, bizə elə həm məsləhət verdi, həm də elə ruh verdi ki, ondan sonra o 99 yox 299 ziyalı ilə görüşdük, onun
yüzü müxtəlif bəhanələr gətirdi. Nəyə görəsə buna qol çəkmək istəmədi. Ancaq 100 nəfər qol çəkdi. Özəm böyük məmnuniyyətlə, Azərbaycanlı olmağı ilə də fəxr eləməyi ilə biz ona Aydın müəllimin, həmin adamların hər birinə Aydın müəllimin sözlərini misal gətirdik. Özdə belə çox yadda qalan bir tədbirdə Aydın müəllim belə qol çəkəndə də bizə dedi ki, neçə nəfər qol çəkəcək? Dedi, 12 nəfər. Qayıt ki, nə danışırsınız, Aydın müəllim? Bu il Heydər Əliyevin neçə illiyidir? Dedim, Aydın müəllim, başa düşdüm. Yəni, Aydın müəllim bizə elə bil hər yanda elə bil hamili eləyir. Burada da o məsuliyyətdən başqa elə bir hamili hissi onu gətirib bura. Ürəkdən minnətdarım ona. Və bu tədbirdən sonra da ondan bir iki kəlmə söhbət eləyəcək borcumuzdur. Bizim təşkilatın ümumiyyətlə həm məqsədi, həm mənəvi borcu siz şəhid ailələrinin qədrin bilmək üçün yeni yetmələri və gəncləri vətənpərvərlik hissi tərbiyəsini gücləndirmək. Çünki birinci növbədə onlara lazımdır. Şəhidlərimiz öz dəhşətli dərəcədə müqəddəs borcların vətən qarşısında ödəyiblər. Şəhid valideynləri də artıq başlarını həmşətlik tuturlar. Çünki əgər ulu öndərimiz dedirsə ki, mən fəxr eləyirəm Azərbaycanlıyam, onun davamçısı, oğlu, prezidentimiz də onu yerinə yetirdi. Praktiki cəhətdən Azərbaycanlı olmağımızı bütün dünyaya tanıtdırdı, xüsusən də bizim o mənfur qonşularımıza ki, Azərbaycanlı millətindən birinci növbədə sizə ehtiyat olmalısınız. O nöqtəyi nəzərdən, bizim bu tədbir əslində nə üçündür? Hər gün, bax, internet vasitələrinə də çıxırıq, qəzetlərə də çıxırıq və bugünkü tədbir də işıqlandırılacaq yeni yetmələrimizə və gənclərimizə göstərmək üçün ki, sizin şad, firavan yaşayışınız üçün belə qurbanlar gedib, Azərbaycanlı balaları gediblər və onların da yerini siz tutacaqsınız, vətəni qorumaq mənasında. Ona görə siz də bu həm vətənin qədrin bilin, həm bu cəmaatımızın, həm də Azərbaycanlı olmağınızın qədrin bilin. Bax, bu tədbir əsas onun üçün idi. Ürəkdən sizə minnətdaram ki, gəlmişsiniz, hamınızın qarşısında baş əyirəm. Başqa nə desəm, yenə də o deyir, sizə olan hisslərimi mənim hamısını ifadə eləyəməyəcək. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm, Əbdül müəllim. İndi isə sözü vermək istəyirəm. Şəhid milli qəhrəman Asif Məhərrəmovun qardaşı Ədalət müəllimə. Ədalət müəllim, buyurun. Təşəkkür edirəm, minnətdaram. Salam edirəm. Hörmətli şəhid ailələri, milli qəhrəman ailələri. Hamınızın bayramınız mübarək olsun, qələbə bayramı münasibəti ilə. Yəni, sağ olsun, Əhəm müəllim, Eşəm müəllim ki, illərlə ideoloji görüşə bilmirik bu şəhid milli qəhmanı. Mən arzu eləmirəm, mən nə də xəyal edəmirəm ki, yəni, mən istəyərdim ki, bu insanlar, bu şəhid ələri, milli qəhmanı ələri 8-i bu noyabrda zəhər bayramı olsun. Hər şeyi biz arzu edirdik, istəyirik. Amma bunu cənab Ali Başkomandan Aydın müəllim dedi, hər sözündə şəhid ailəsi, qazilər və Füzuldəki çıxışı tək buranın yox, bütün Azərbaycan Türk dünyasının köyrəti ki, o nələr dedi. Amma təsir verirəm ki, yoxdur cəmiyyət arasında, məmur arasında. O prezident deyir, xanım deyir, amma cəmiyyət arasında, məmur arasında o yoxdur. Yəni söz əgər yerini almırsa, bəyəkləri Səmay xala dedi, ermənini çıxartdı, düşməni çıxartdı, filan elədi. Amma içimizdə elə şeylər var ki, hər bir insanın içində bir oynağı var. Cəmiyyət onda gözəl olur ki, yaşadığı ilə əməlin bərabər olsun. Kim olursun onun, hansı vəsifətdə olursun onun, hansı şəhid ailəsi ol, qazi ol, mənəviyyətin olsun. O adı yaşad, yüksəklərdə yaşad. Yəni şəhid sözü, qazi sözü namus deməkdir, qiriyyət deməkdir. Yəni, mən elə başa düşürəm ki, mən istəmərəm ki, Azərbaycanda şəhid ailəsi, milli qəhrəman ailəsi hansı da imtiyazdan asılı olsun, kimdənsə asılı olsun. Yəni, hamı əskərə gedəndə, hər hansı bir seçkidə onun qapısına gəlirlər ki, əskərə getməlisən, ordunu olmasan, vətəni qorumalısan. Onun ünvanı tanıyırlar, amma ondan sonra onu tanımırlar. Mən istərdim ki, yəni mənim ünvanımı hamı tanısın. Bu şəhid ailəsi ünvanın mən tək şəhid olanda yox, tək bayram olanda yox.
Yani bayram, ben Allah önümüze rahmet eylesin, anam sevinir ki bir konuşu, bir yakın gelirdi anamı təbrik eləməyə. Yani demeli cəmiyyət onu sayır. Tek bu şəhidin ad günü, ne bileyim, ölüm günü, onunla saymak yok. Şəhid eləsin həmməşə, hər gün. Deyirlər ki, günləri kişilər günündür veya da qadınlar günündür. Elə kişilər günü hər gündür, qadınlar günündür hər gündür. Həmməşə diqqət olmalıdır. Günləri kimsə, mən təşəkkür edirəm ki, yine bu tablolara baxıram. Biz belki edelim, 7 aydır, 8 aydır görüşmürük. Peşmişmi, ancak telefonla bir grupumuz var, herden birden kim yazır, ne deyir. Yani xahiş edirəm ki, sizlere, yani bu ad gününle, ne bileyim ölüm gününle yok. Həmişə şəhid arasın sözdə yok, əməldə hamı bir-birini tutsun. Bir-birinin qədrini bilsin. Günləri bütün dünyada, Türk dünyasında bizim qələbəmizi, bizim o şəhidlərimizi, bizim o nə qədər o qazilərimiz var. Kiminə nasib olur? Azərbaycan xalqı, Ali Baş Komandanın mənəvi borcu var. Kim olur olsun? Yəni 200 ildə, 300 ildə torpağımız almadığımız torpağımı almışıq. Qazilərə, bütün insana, Azərbaycan xalqının mənəvi borcu var, onu saymalıdır. Şəhid ailəsini saymalıdır, durmalıdır. Minnət yox bu şəhid ailəsidir. Yəni bugünlər bugün burada danışırıqsa, bugünləri ailəmizdə, uşaqlarımızda, xeyrimizə, şərimizə edirsə, hamı bunlara borcludur, hamı qazilərə borcludur, hamı Ali Baş Komandanın mənəvi borcu var. Yəni tərif kimi yox, yəni prezidentdən məlumat düşmüş yaşma, nə vəsvəsə alasın, nə bir şey. Yəni həyatın bu qələbənin kökün onu öndər qoyur. Strateji durmaqla, tanış eləməklə, yəni Heydər Əliyevin layihəsi ilə bu qələbədir. Elə bilənlə, yəni sözə görə demirəm onu. Yəni bunun təməlini Azərbaycanın, müasir Azərbaycanın qurusu bu kişidir. Allah qəni qəni rəhmət eləsin, mən təşəkkür edirəm, mən çox danışdım. Amma Allah təala bizim içimizdəki erməniləri yox eləsin. Amin. Təşəkkür edirəm, Ədalət müəllim, təşəkkür edirəm. İndi isə sözü vermək istəyirəm, Pərviz müəllim, burada iştirak edir. Pərviz müəllim, xoş gəldiniz, təşəkkür edirəm, dəvətimizi qəbul edirsiniz. Mən də təşəkkür edirəm, mənim əzizlərim. Sizlər bilirsiniz hansı analarsınız. Sizlər cismən aramızda olmasa da, daim əbədi yaşar insanları yetişdirən analarsınız. Qarşınızda baş əyirəm, hər birinizin. Azərbaycanda elə bir ailə tapılmaz ki, o ailənin ya mənsubu, ya qonşusu, ya qohumu, ya sinif yoldaşı və s. şəhid olmasın, qazi olmasın. Bəli, mən də elə bir ailənin mənsubu kimi qarşınızdayam. 1992-ci ildə ilk dəfə dövlət xəttindən xaricə oxumağa gedən, təhsil alan insanlardanam. O günü necə xatırlayıram, bilirsinizmi? Zəyif, məğlub və qəddi düz olmayan bir ölkənin vətəndaşı. Bugün isə qarşınızda qalib ölkənin vətəndaşı olma hissinin qüruru içərisində qarşınızdayam. Bugünümüzə çox-çox şükürlər və şəhidlərimizə borçluyuq bu günləri. Bizlər şəhidlərə qızıldan, brilyantdan heykəl qoysaq, onların borcundan çıxa bilərik mi? Əsla və əsla. 2010-cu ildə deputatlığa namizəd olanda demişdim ki, millət vəkili, millətin görən gözü, döyünən ürəyi, eşidən qulağı olmalıdır. Aydın müəllim, sizin kimi millət vəkillərinə ürəyi, burada olan anaların keçirdiyi hissləri keçirdən və onlarla döyünən millət vəkillərinin həmişə xalqın xidmətində, xalqın mənafeyini müdafiə eləməyində sizlərə də birliyinizə görə təşəkkür edirəm. Bütün xalqımız bu zəfər gününün əldə olunmasında Ali Baş Komandandan ta əskərlərimizə məktub yazan o balaca körpələri belə unutmaq olmaz. Onların da rolu var. Sizə bir xatirəmi danışım. 92-ci ildə biz təhsil almağa getdiyimiz zaman əlbəttə ki Azərbaycanın ən ağır şəraiti idi və Kəlbəcər işğal edildiyi zaman biz qərara gəldik ki biz könüllü orduya gedək. 50 nəfər oğlan, 1 nəfər Zülfiyə adında qız, biz qərara aldıq ki döyüşə gedək, amma dövlətdən xahiş edək ki ən ön cəbhədə döyüşək ki görsünlər ki biz ölümdən qorxmuruq və ruh səviyyəsi yüksəlsin və bizi qələbəyə aparsın.
Təsəvvür eləyin, biz Zülfiyəni qoymadıq. Bizlə Ankara'dan, İstanbul'dan bura gəlsin Azərbaycana. Naxçıvanla avtobusdan gəldiyimiz zaman Bakıya çatanda biz nə gördük, bilirsinizmi? Gördük ki, Zülfiyə bizdən təyyarə ilə daha əvvəl özünü yetirib. Ağlayırdı ki, axı ən azından sizə xidmət eləməklə mən rahat ola bilərəm. Bəli, Azərbaycan qadını budur. Azərbaycan qadınının böyüklüyü budur. Vətənpərvərliyi budur. Ona görə də onların yetişdirdiyi insanlar qalib Azərbaycanı mütləq və mütləq qalibiyyətimizi təmin eləməli idilər və buna nail oldular. Əzizlərim, deyirlər vətən kişi ağlamaz, amma vətən həsrəti çəkənlər gözəl bilir ki, vətən həsrəti insanı elə ağladır ki, bəziləri şeir yazır, bəziləri isə vətənpərvər şeirlər öyrənərək ən azından təskinlik tapırdı o illərdə. Ona görə də bizlər şəhidlərimizin borcundan çıxmaq üçün nə eləyə bilərik, bilirsinizmi? Azərbaycanı qalib və bütöv Azərbaycan yolunda əlimizdən gələni eləməklə onların ruhunu şad eləyə bilərik. Əsla və əsla onların borcundan çıxıla bilməz. Azadlıq uğrunda olan bir vuruş doğrudur. Hər zaman tez susturulmuş. Lakin ən nəhayət çalmışdır zəfər. Bizimdir gələcək, bizimdir səhər. O səhər ki, Borçalıda, Təbrizdə, Dərbənddə, dünyanın bütün ölkələrində azərbaycanlılar həmişə bir olacaq, birlikdə olacaq. Bu birlik bizi bütöv Azərbaycana aparacaq və şəhidlərimizin ruhu bax beləcə şad olacaq. Ali başkomandandan tutmuş, o körpələrə qədər rolu olan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm Pərviz müəllim və yenə xatırlatmaq istəyirəm, xahiş edirəm, reqlamentə uyğun qısa eləyə çıxışlarınızı. İndi isə sözü vermək istəyirəm. Bizim burada dəyərli dostumuz var, Anar Məhəmməd xanlı, Birinci Qarabağ müharibəsinin qazisi. Çox gözəl çıxış elədiniz, var olun, minnətdaram. Bizim Azərbaycan Respublikamız var, öz Respublikamız. Bizdən ötəri doğmadı, digər yerlərdə yaşayan azərbaycanlılar isə bizim, belə deyək ki, qardaşlarımızdır. Biz onların həmrəliyik, onlar da bizimlə həmrəliyik. Bizim öz respublikamız var, Azərbaycan elə bir dövlətdir ki, onun heç bir kənarda, heç bir ölkənin torpağında gözü yoxdur. Bu bizim böyüklüyümüzdür. Çox sağ olun, təşəkkür edəm Aydın. İndi isə sözü vermək istəyirəm bizim Vətən Müharibəsi qəhrəmanı, Şəhid Elçin Mansurovun anası Məlikə xanım. Məlikə xanım gözəl insan, dəyərli insan. Həmişə bizim yanımızdasınız. Çox sağ olun. Xoş gəlmisiniz. Məlikə xanım bütün şəhid analarının əvəzindən, bütün vətən qəhrəmanları anaları əvəzindən sözünüzü deyin. Mən ilk öncə bu tədbiri, bu lövhələri hazırlayan hər bir kəsə təşəkkür edirəm. Çünki bu lövhələrdə bizim oğullarımız əks olunub. O oğulları qoy burdan ötən hər kəs baxsın, görsün, tanısın. Şəhidlər tanınırsa, xatırlanırsa, yad edilirsə onlar yaşayırlar. Onları yaşadan xalqıma təşəkkür edirəm. Onları yaşadan sizlər kimi insanlara təşəkkür edirəm. Şəhidlər bizim Azərbaycanın, Türk dünyasının qəhrəmanlarıdır. Fərqi yoxdur. Birinci Qarabağ müharibəsi deyirlər, birinci Qarabağ, ikinci Qarabağ. Fərqi yoxdur. Fərqi yoxdur. İstər əskəri olsun, istər zabiti olsun, istər həkimi olsun. Fərqi yoxdur. Azərbaycan vətəndaşı. Azərbaycan vətəndaşı öz doğulduğu torpağı uğrunda şəhid olan hər bir kəs qəhrəmandır. Öz torpağı uğrunda bədən əzalarından keçən hər bir kəs qəhrəmandır. Vətən uğrunda savaşan hər bir oğul, qız vətənin qəhrəmanıdır, fərqi yoxdur. Müharibə iştirakçısıdır, vətənin qəhrəmanıdır. Çünki o savaşı yaşayıb, görüb və aramızdadırlar. Mən şəhidlərimizə Allahdan rəhmət diləyirəm və qazilərimizə, müharibə veteranlarımıza Allahdan can sağlığı diləyirəm. Bilirsiniz,
Bizim Ali Başkomandanımıza Allah can sağlığı versin. O bir demir yumruk. Bu demir yumruğun bir aydın necə deyərlər, araşdırması var. O demir yumruk bizim birliyimizdir. 44 günlük savaşda, bəlkə də izləmişsiniz, görmüşsünüz. Xalq necə maşınlara yeməklər, geyimlər göndərirdilər cəbhəyə, ön cəbhəyə, ön cəbhəni təmin eləmək üçün. Ön cəbhədə vuruşan oğulları, qızları təmin eləmək üçün, savaşçılarımızı təmin eləmək üçün. Bu bizim birliyimiz idi. Xalqın cəbhə ilə birliyi, Ali Başkomandanla birliyi, başda Ali Başkomandan olmaqla bizim hərbimiz, bizim xalqımız bir oldu və bu dəmir yumruqdur. Dəmir yumruqdur bizim birliyimiz. Və bəli, həmişə də bir olacaq inşallah. Biz əgər bir olmasaq qalib ola bilməzdik. Bizim birliyimiz bizi qalib elədi. Allah birliyimizi əski eləməsin. Allah xalqımıza can sağlığı versin. Amin, amin. Mən hər bir şəhid valideyninə səbir diləyirəm. Çünki bizim oğullarımızın cismi yoxdur bizlə. Olan ruhları bizləndir. Mən bunu hiss eləyirəm. Duyuram hər addımda. Olan ruhları bizləndir. Mən bir daha təşəkkür eləyirəm şəhidlərimizi yaşadan, anan, hər bir kəsə, hər bir Azərbaycan vətəndaşına sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm, Mələkə xanım. Mən indi sözü vermək istəyirəm. Bizim burada dəyərli bir xanım var, Fəradə xanım. Milli Qəhrəmanlar Birliyinin Eyşən rəhbəri, Eyşən müəllim, Fulxanın müavini Fəradə xanım. Həmçinin şəhid milli qəhrəman bacısı. Xoş gəlmişsiniz. Sizin də fikirləriniz bizim üçün dəyərlidir. Buyurun. Hər birinizi salamlamaq burada mənim üçün böyük bir fəxrdir. Burada qürur duyuram. Bugün biz sizlər üçün bura yığışmışıq. Sizin canından keçən evlatlarınız, həyat yoldaşlarınız, onlar üçün buradayıq. Və sözsüz ki, qarşıda Zəfər bayramı gəlir. Zəfər bayramı münasibəti ilə və Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə hər birinizi təbrik edirəm. Vətən başın sağ olsun deyirəm. Vətən o vaxt vətən olur ki, torpaq uğrunda ölən varsa vətəndir. Və bugün çox şükür ki, bir dəmir yumruq kimi birləşib bizim xalq və düşmənə öz layiqli yerini göstərdi. Xan kəndində bayram etmək, Şuşada bayram etmək çox gözəl, çox duyğulu hisslərdir. Allah bundan sonra belə bayramlarımızı bizə çox görməsin. Hər yerdə, bütün respublikamızın hər yerindən bayram soraqlarını eşidək və bir şey demək istəyirəm. İstər milli qəhrəmanlar, istər vətən müharibəsi qəhrəmanlar, istər şəhidlərimiz. Hamısı Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü, torpaqlarının azadlığı uğrunda canlarından keçiblər. Mənim üçün şəhidlərin hamısı qəhrəmandır. Və bugün burada Gülşənin açılışıdır, vətən qəhrəmanları və milli qəhrəmanlarımız. Bilirsiniz ki, biz 44 günlük müharibə üçün 30 il yol gəlmişik. Milli qəhrəmanları tanıtma ictimai birliyi olaraq, başda Elşən Uluxanlı olaraq, bizim birliyin bütün nümayəndə sədrlərinin bu qələbədə az da olsa payımız var. Nədir payımız? 30 ildə biz dayanmadıq. Bütün təhsil ocaqlarında, hər yerdə təbliğatla məşğul olduq. Milli qəhrəmanlarımızı tanıtdırdıq. Vətən müharibəsi qəhrəmanları, bax, bizim o təbliğ elədiyimiz qəhrəmanlardan qaynaqlandı. Və mən çox sevinirəm ki, bu qələbədə, bu bayramda mənim də bir cüzi payım varsa çox sevinirəm. Bugün mən buna da sevinirəm ki, çox arzuluyurdum 30 il bundan qabaq mənim qardaşımın şəhid olduğu Xocalı da Dərhazda. Bugün gözləyirəm ki, mənə desinlər ki, Fəranə xanım tam orada azaddır. Sən qardaşının qanı tökülən torpağa gedib ziyarət edə bilərsin. Mən arzu eləyirəm ki, buradakıların hamısına öz əzizlərinin qanı tökülən o torpaqları ziyarət eləsinlər. Onlar üçün bir ziyarətgaha çevrilsin. Və yaddan çıxartmayın. Biz yaşatmalıyıq onları. Biz yaşatmasaq onlar yaşamaz. Biz yaşatmalıyıq ki, gələcək nəsil görsün. Azərbaycanın mərd oğullarını, mərd qızlarını tanısın. Ali Başkomandan dəmir yumruğunla o günlərin bir epizodda xalq mahnısını dinləyərkən
Tarı bülbül. O gözleri dolurdu, boşalırdı. O sevinç gözyaşlarıydı. Mən arz eləyərdim hamımıza, bütün millətimə ki, həmişə gözləriniz sevinçdən yaşarsın. Və bir daha hamınıza təşəkkür edirəm. Bugün Ətən müəllimə təşəkkür edirəm ki, belə bir məkan kiçik də olsa, dar da olsa, ürəklər genişdi bugün burada. Ona görə də Ətən Milli Qəhrəmanlar Tanıtma İctimai Birliyinin Nərimanov rayon sədr müavini, qazisi, çox sağ ol, var ol. Və istərdim ki, bütün Azərbaycanın burada millət vəkili, Aydın müəllim, istərdim ki, bütün ərazi, Azərbaycanın bütün regionlarında belə bir görüşələr yaradılsın, anılsın. Və sonda nə deyirəm, Türkiyədə qardaşımızdır, yəni, necə deyərlər, iki dövlət, bir millətik. Onların da əmək oldu. Yəni arxa durdu, dayaq vurdu. Pakistan özü arxa durdu, dayaq. Pakistan bilirsiniz niyə arxa durdu? Zeynalabdin Tağıyev, baxın tarixi unutmaq lazım deyil. Allah o kişiyə rəhmət eləsin. O vaxtı o Pakistan bir müsəlman dövləti qırılmasın deyə dərman alıb göndərib. Bugün Pakistanlıların hamısı deyir ki, biz Azərbaycana bir can borcumuz var. Baxın, heç nə unudulmur. Və onların dəstiklərinə salınıb Zeynalabdin Tağıyev kimi bizim Azərbaycanın elə bir dahi evladı. Dəstiklərə salınsın bax bu qəhrəmanlarımız da, bunların şücayətləri də. Sağ olun, var olun. Çox sağ olun Fərhanə xanım. Biz bugünkü bu sevinci, qələbəni Azərbaycan ordusuna borcluyuq. Yaşasın Azərbaycan ordusu. Başda cənab Ali Başkomandan İlham Əliyev olmaqla. Yaşasın Azərbaycan əsgəri. İndi isə sonuncu çıxışımız olaraq sözü vermək istəyirəm. Azərbaycan Respublikasının Milli Qəhrəmanlar Birliyinin sədri Elşən Uluxanlıya. Elşən müəllim, təşəkkür edirəm dəvətimizi qəbul elədiyiniz üçün. Zəhmət olmasa. İlk öncə burada iştirak edən bütün şəhid analarının önündə baş əyirəm. Nə yaxşı ki, sizlər varsınız. Nə yaxşı ki, sizlər birəncini evlatlar böyüdüb, vətəninə, millətinə, dövlətinə layiqli evlatlar böyüdübsünüz. Siz belə bir evlatlar böyütməsəydiniz, İlham Əliyevin çağırışına səs verən oğullar da olmazdı. Bunun üçün ilk öncə mən fəxr edirəm ki, belə bir millətin mən də nümayəndəsiyəm. Bu oğulların qanını mən də daşıyıram. Buna görə bütün şəhid Milli qəhrəman, vətən müharibəsi qəhrəmanları ümumiyyətlə şəhidlərimizin ailələrinin önündə baş əyirəm. Mən inanıram ki, belə bir tədbirlərin sayı artdıqca, belə bir güşələrin sayı artdıqca vətənini, millətini sevən evlatlar yetişəcək. Bizlərin bunlara böyük ehtiyacı var. Bunların bizə artıq ehtiyacı yoxdur. Bunlar özlərini Azərbaycan var olduqca adlarını Azərbaycanın qəhrəmanlıq sərnaməsini həkk etdilər. Artıq bunların bizə ehtiyacı yoxdur. Bunların nə bu millətə, nə bu dövlətə heç bir ehtiyacı yoxdur. Sadəcə bizim onlara ehtiyacımız var ki, evimizdə böyüyən evlatlar onlara baxıb ibrət dərsi götürsünlər. Bunu qoyduq kənara. Bəli, möhtərəm prezidentimizin milli qəhrəman, şəhid ailələrinə, vətən müharibəsi qəhrəmanlarına, vətən müharibəsi veteranlarına göstərilən diqqət və qayğıdan ağız dolusu danışırıq. Amma bu ölkə bir prezidentdən ibarət deyil. Əgər bu ölkə bir prezidentdən ibarət olsa, onda nə gəzir müdafiə naziri, nəyə lazım əmək və əhalinin sosial müdafiəsi naziri, nəyə lazım rayon icra hakimiyyətləri. Gəlin görək burada ağız dolusu dövlət tədbirlərində şəhidlərdən, millətdən danışan hansısa Aydın müəllimdən başqa bir millət vəkili varmı? Bu ölkə bir Aydın müəllim, bir prezident, bir Mehriban xanımdan ibarətdir? Yox. Necə ki, mən burada təəssüf hiss edə bilirəm. Necə ki, 1990-94-cü illərdə Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə sadə bir silahla əli yalın düşmənə sinə gərib canlarını bu günümüz üçün qurban verənləri aprel hadisələrindən sonra unutduqsa, aprel hadisələrini də Zəfər müharibəsi, aprel hadisələrində də şəhid olanları, Zəfər müharibəsində iştirak edən şəhidlərdən sonra onları unutduqsa, deməli biz unudu olduğa gedirik. Mən ondan qorxuram ki,
bir neçə ildən sonra vətən müharibəsi şəhidlərinin heç birə adı çəkilməyir. 20 yanvar şəhidlərinin adı çəkilirmi? Yox. Unutmuşuq. Sadəcə 20 yanvar tarixində unuturuq. Ya onları yad edirik. Zəfər müharibəsinin Azərbaycanın müstəqilliyi uğrunda canlarını qurban verən o yoğrulan xəmirdə 20 yanvar şəhidlərimizin qanı bahasına o bu dövlətin xəmiri yoğruldu. Müstəqilliyimizi qoruyub saxlayan 90-94-cü illərdə canlarını qurban verənlər oldu. Zəfər müharibəsinin, zəfər sevincini bizə yaşadan o qapını açan Polad Həkimov oldu. Polad Həkimov şəhid olmasaydı, bu günləri Zəfər müharibəsindən danışa bilməzdi. Bəli, sərkərdəmiz gözəl sərkərdədir. Möhtərəm prezidentimiz adını Azərbaycan tarixinə o 300 ildən sonra yazılmış o işğal olunan torpaqları azad edən yeganə sərkərdədir. Amma onunla bitmir. Onun arxasında gedən yüzlərlə insanları unutmamaq lazımdır. Mən arz edirəm ki, Milli Qəhrəman adı 1992-ci ildə təsis olundu. 93-cü ilə kimi ilk 10 nəfərə verildi. Ondan sonra hər dəfə Milli Qəhrəman adları ilə bağlı fərman imzalandı. Fərman imzalayan insanlar 92-93-cü ildə bu dövlətə rəhbəri eləyənlər gürültü ilə gəldilər hakimiyyətə, gürültü ilə getdilər hakimiyyətdən. Amma Heydər Əliyev hakimiyyətə gələndən sonra ona nə deyən oldu ki, milli qəhrəmanları qəbul edənə məsələ deyən oldu. Heydər Əliyev 27 dekabr 1993-cü ildə indiki öz adını daşıyan Heydər Əliyev sarayında milli qəhrəman ailələrlə görüşdü və milli qəhrəman ailələrinin bəyanatı yayıldı. Ondan sonra ildə bir dəfə, ən azı bir dəfə milli qəhrəman ailələri ilə görüş keçirildi, onlara diqqət və qayğı göstərildi. Bu görüşlər keçirilər. Bütün məmurlar hansısa milli qəhrəman adı, ailəsinin adı gələndə tir-tir əsirdilər ki, birdən prezident Heydər Əliyev milli qəhrəman ailəsini qəbul edəndə məni işdən azad edir. Nümunə olaraq Qaradağın şəhid milli qəhrəman anası Heydər Əliyevə dedi ki, Qaradağın icra başçısı mənim qapımın taxtadan yoxsa dəmirdən olduğunu günü bugünə kimi bilmir. Elə həmən dəqiqədə Qaradağın icra başçısı vəzifəsindən azad olundu. Bu günləri məmurlar Bağdatda kör xəlifə, Bakıda da bəzi məmurlar olmaq şərti ilə o məmurların elədikləri hərəkətlərin qarşısının alınması üçün yeganə bir təklifimiz var. İldə bir dəfə möhtərəm prezidentimiz Azərbaycanın o alnımıza yazılan qara ləkəni üstümüzdən təmizləmək üçün canlarını qurban verən milli qəhrəman və vətən müharibəsi qəhrəman ailələrini 83 odur. 218 də bu birisidir. Bunları qəbul eləmək böyük bir problemdir. Milli Məclisə mən Aydın müəllimə üzümü tutub deyirəm, bugünə kimi vətən müharibəsi qəhrəmanı ailələri ilə görüşən millət vəkillərimiz varmı? Onların hansı problemlərlə üzləşdiyindən maraqlanan varmı? Axı böyüklərin vətən müharibəsi əlilləri yollarda istayan qalar tuturlar, zəbd edirlər. Onların diqqət və qayğı göstərilsə, onlara ehtiyac yoxdur. Sarı paltar yeyinə yolun qırağında maşınlara yol göstərək. Bax, budur bizim bəlamız. Milli qəhrəman ailələrinin evlatları gəlin görək, harada çalışır? Harada çalışır? Amma vəzifəli milli qəhrəman, vəzifəli məmurların evlatları yüksək postlarda oturublar. Milli qəhrəman oğlu böyükləri işdən çıxarılır polisdən. Niyə? Nəyə görə? Nədir günahı? Atası böyükləri Azərbaycanın ərazi bütövlüyündə canını qurban verdiyinə mi görə ki, onun oğlu işsiz qalıbdır? Milli qəhrəmanın bacısı məktəb direktorluğundan çıxarıldı. Niyə? Çünki qardaşı vətən uğrunda canını qurban veribdir. Millət vəkilində yüksək, Milli Məclisdə yüksək postda oturanlardan biri çıxışlarında deyir ki, qonşunda şəhid varsa onun problemi niyə, maraqlanmayan məmur bizdən deyil. Amma Əsədov Əsədin bataqlıqda, ailəsinin bataqlıqda yaşaması ilə bağlı Milli Məclisdə oturan o yüksək məmura şəkilini çəkdim, atdım, göndərdim ki, bataqlıqda yaşayır. Dəstək verən olmadı. Budur mu bizim günahımız? Nədir günahımızda? Bax, bu insanların günahı nədir?
Bəli, dövlət tərəfindən hər şey var. Mən sadəcə bir şey arzulayıram. Mən bütün məmurlara o şeyi arzulayıram ki, İlham Əliyeva baxanda ən azından bilmək istəyirəm, özlərində xəcalət çəkirlər. Onların, möhtərəm prezidentimizin ailələrə göstərdiyi bağlılığından dağıtma, durmadır. Möhtərəm prezidentimizin ailələrə göstərdiyi o diqqət və qayğıda baxıb onun ağız dolusu, gözü, prezidentin gözü dolanda, şəhidlərdən danışıb, gözü dolanda o məmurlar xəcalət çəkirlərmi ki, mən qatıda, kabinetində milli qəhrəmanı şəhidin qapısını, ailəsini gözlətdirim saatlarla. Ona görə xəcalət çəkirlərmi? Yox, xəcalət çəkmirlər. Orada ancaq özümüzün. Bir-birimizi özümüzü təbliğ edirik ki, mən milli qəhrəman filankəsin yoldaşıyam, mən milli qəhrəman filankəsin oğluyam. Bizlər tanıyırıq onsuz, qruplar var, bir-birlərindən tanıyırlar. Mən arz edirəm ki, bax, bu tədbirlər böyük keçirilsin. Biz bunlardan qürur duymalıyıq. Mənim evimdə 6-cı sinifdə oxuyan evlat var. Bunların yaşadığını, milli qəhrəmanın yaşadığını o görsə, onun qəlbində vətən sevgisi olmayacaq. Ona görə də mən arz edirəm ki, valla nə arz edirəm? Acı həqiqətlərdir. Yaxşıları deyirik. Yaxşılar bizim tacımızdır. Sizlərə diqqət və qayğı göstərənlər bizim tacımızdır. Amma qayğı göstərməyənləri də demək lazımdır ki, ən azından o bizə göstərən, diqqət və qayğı göstərən möhtərəm prezidentimiz onun da qələmini qırsın. İnşallah qələmlərin sayı artırıq olar. Bir daha hər birinizə uğurlar arz edirəm. Mən arz edirəm ki, Milli Qəhrəmanlar Birliyinin bütün rayonların ofislərinin önündə belə bir gülşələr açılsın. Ən azından keçənlər onlara baxıb görür duysunlar. Çox sağ olun. Əziz və hörmətli şəhid ailələri, qadilərimiz, hörmətli tədbirçiləri, iştirakçıları. Mən sizin hər birinizi qəhrəman oğulların atası olaraq salamlayıram. Bəli, o huzuri şəhər günündə 17 oktyabrda cənab prezident mənlə şəxsən görüşdü. Mən orada dedim ki, cənab prezident, mənim hətta üçüncü oğlum olsaydı, o da vətən üçün canını qurban verərdi. Orada dedim, cənab prezident, mən bir kiçik qardaş kimi, yəni mən sabahsız olduğuma baxmayaraq, orada dedim ki, cənab prezident, hər oğlun işi deyirdi ki, 44 günlük müharibədə həmi dövlət idarə eləsin, həmi müharibəni idarə eləsin, həm də bizim yağı düşmənlarımızın, havadarlarının yerində otursun. Bəli, cənab prezidentimiz onun öhdəsinə layiqınca gəldi. Bəli, onların hamısı yerinə oturdu, biz qələbənin zəfəri əldə elədik. Belə bir deyim var, deyir, məğlub ölkənin general olmaqdansa, qalib ölkənin əsgəri olmaq daha şərəflidir. Bəli, bugün cənab Ali Başkomandanımız qalib ölkənin qalib sərkərdəsi, bizlər isə qalib ölkənin qalib əsgərləriyik. Mən sizləri başda cənab prezident olmaqla bütün Azərbaycan xalqını qarşıdan gələn zəfər bayramı münasibətilə ürəkdən təbrik edirəm. Zəfərimiz əbədi daim olsun. Sənin hər daşına, hər dağına salam olsun. Qız gölünə, ər çayına, bulağına salam olsun. Səcdəsinə diz qoyduğum, hər daşına üz qoyduğum, gözüm kimi göz qoyduğum torpağına salam olsun. Nə gözəldi gözəllərin, arzu saf, eşqi dərin, burada yatan şəhidlərin qeyrətinə salam olsun. Bir aləmsən aşıb daşan, yağ olub dağlar aşan, tariximə zəfər qoşan, sərkərdəmə salam olsun. Dumanlı dağların başında durdum, dumanla özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumanla özümə bir xeymə qurdum. Xəyalımdan öz gözəl yurdum, dumanlar
başında dastana döndü, dastana döndü. Keşke kalanla öz gözler yurdum. Dumanlar başında dastana döndü, dastana döndü. Sanki bir huş duyuyor beten arzusuyla nemeler koştu. Adın gelecek köldüm dastana döndü, dastana döndü. Beten arzusuyla nemeler koştu. Adın gelecek köldüm dastana döndü, dastana döndü. Adım gelecek çöldüm, dastana döndü, dastana döndü. Burada yar kardeşim kahraman oldu. Nağmende yüzümde dastana döndü, dastana döndü. Burada yar kardeşim kahraman oldu. Nağmende yüzümde dastana döndü. Çok sağ olun. Ben sağ olun. Zəfər bayramımız mübarək. Hə, bir elanımız var, buyurun. Təşəkkür edirəm hər kəsə. Tədbirimiz davam edir, amma bir dəqiqə üzr istəyirəm. Amma bizim digər tədbirə tələsən iştirakçılarımız var. İmkan yaradaq, onlar geçsin, amma tədbirimiz davam edir. Buyurun. Buyurun. Buyurun.